Salam, xoş gördük. Yenidən sizinlə həmişə olduğu kimi mənəm. Həkim, psixoterapevt, yalan və bədən dili üzrə ekspert Elnarə Yəhəmov-Tambovski. Bugünkü mövzumuzda söhbət açacağım ki, həyat yoldaşınız əgər tez-tez gəl boşanaq deyə cümləsini dilə gətirirsə, əslində nə demək istəyir? Birinci variant dəyər görmədiyi üçündür və diqqət çəkmək üçün bunu deyir. İkinci variant çarəsizlikdəndir. Artıq ya yola getmirsiniz, ya qarşı tərəflərdən biri ümumiyyətlə öz məsuliyyətini icra eləmir və ya digər səbəblər var. Məsələn, asıllıqlar var, pis vərdişlər var, narkotik içki asıllığı var və yaxud da şiddət var. Bu kimi səbəblər var və yaxud da xəyanət var, güvənsizlik var. Yəni bir sözlə çarəsizlikdən. Üçüncü bir səbəb. Bu hər adam üçün deyil bu səbəb, amma bəzi adamlar var ki, sevgi olmadan, yəni aşiq olmadan heç bir şəkildə yaşaya bilmirlər. İndi təsadüfən bu münasibətin içərisindədirlər və xilas olmaq istəyirlər. Və nəhayət dördüncü səbəb bir abuserin, bir narsistin, bir istismarçı insanın istifadə elədiyi bir səbəbdir ki, insanı zərərli və toksik münasibətdə saxlamaq üçün, ki onun resurslarını sormaq üçün, maddi və mənəvi şəkildə istismar etmək üçün, ki qarşı tərəfi zatən özgüvənsiz olur, onu boşanmaqla davamlı şəkildə qorxudur. Diqqətinizə görə minnətdaram. Sağ olun.